Avar çəkmə üzrə açıq Bakı çempionatı keçirilib. Azərbaycan Kanoe və Avar çəkmə Federasiyası ilə Bakı Şəhər Gənclər və İdman İdarəsinin birgə təşkilatçılığı əsasında Avar çəkmə üzrə açıq Bakı çempionatı keçirilib. Bakı bulvarında Azərbaycan Kanoe və Avar çəkmə Federasiyasının binasının qarşısında təşkil olunan turnirdə paytaxtla yanaşı Mingəçevirdən olan yeniyetmə və gənc idmançılar müxtəlif yaş kateqoriyalarında yarışıb. Avar çəkənlər kayak və kanoe növlərində 200-500 metr məsafədə 1 və 2 nəfərlik qayıqlarda, akademik növdə isə 500 metr məsafədə yalnız bir nəfərlik qayıqda mübarizə aparıb. Maraqlı mübarizə şəraitində keçən açıq Bakı çempionatında qalib gələn idmançılar medal və diplomla mükafatlandırılıb. Qeyd edək ki, yeniyetmə və gənclər arasında ölkə daxili yarışların təşkil edilməsində əsas məqsəd perspektivli idmançıları üzə çıxarmaq, gələcəkdə onlar arasından peşəkar idmançı yetişdirməkdir.